Qorxu nədir bir məniz? Qorxu nədir bir məniz? Biz dağlar əskəriyəm. Biz dağlar əskəriyəm. Sipər etdik köyləriyə. Sipər etdik köyləriyə. Baş döndürən yerləri. Baş döndürən yerləri. Həkəl bilməz açarıyım. Həkəl bilməz açarıyım. Uca qarlı dağları. Uca qarlı dağları. Əl verim uzanırım. Əl verim uzanırım. Mavi qara bulutlara. Mavi qara bulutlara. Azərbaycan komandasıyam. Düşməni. Düşməni. Dəmir yumruqlu əzərəm. Dəmir yumruqlu əzərəm. Hər yerdə əmən varam. Hər yerdə əmən varam. Havada. Havada. Quruda. Quruda. Dənizdə. Dənizdə. Hər zaman və hər yerdə. Hər zaman və hər yerdə. Kim? Komando. Komando. Ölməz. Vətən. Ölməz. Dikkat. Allah Azərbaycan komandosu qorusun. Sağ!